İyulun 15-i gecə saatlarında Azərbaycan ordusunun Şuşa şəhəri ətrafındakı mövqeləri atıcı silahlardan atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Atəş Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən açılıb. Qarşı tərəfin susdurulması məqsədi ilə cavab atəşi açılıb. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur.